Dövlət İdarəçilik Akademiyasında Azərbaycançılıq məfkurəsi dünəni, bugünü və sabaha mövzusunda tədbir keçirdi. Bildirilib ki, Azərbaycan hər zaman tolerantlıq modeli ilə tanınıb. Azərbaycan müstəqilliyini bərpa etdikdən sonra xalqımızın milli mənəvi dəyərlərinə qayıdışı başladı. Millətlər arası multikulturalizm və dini məsələlər üzrə Dövlət Müşavirliyi Xidmətinin, Dövlət İdarəçilik Akademiyası və Bakı Slavyan Universiteti ilə birgə təşkil etdiyi dərmi masada dahi siyasi xadim Heydər Əliyevin bu istiqamətdəki müstəsna xidmətlərindən söz açıldı. Akademiyanın rektoru akademik Urxan Ələkbərov Azərbaycançılıq məfkurəsi dünəni, bugünü və sabahı mövzusunun zəruriliyini vurğuladı. Çıxışlarda Prezident İlham Əliyevin milli mənəvi dəyərlərimizin qorunması və təbliği istiqamətində həyata keçirdiyi işlərdən də danışıldı. Qeyd edildi ki, Azərbaycanda dini radikalizmə qarşı mübarizə qanun çərçivəsində aparılır və bu işdə ən səmərəli vasitə maarifləndirmədir. Bütün bunların nəticəsində ölkəmiz dünyada iqtisadi inkişaf modeli ilə yanaşı, eyni zamanda tolerantlıq modeli ilə də tanınır. Günel Habirqızı, Tofiq Ağayev, Xəbərlər. Əlilliyi olan şəxslərin və sağlamlıq imkanları məhdud olanların xaricdə bərpa müalicəsinin təşkil istiqamətində görülən işlər davam etdirilir. Daha bir qrup əlilliyi olan şəxs Türkiyədə 20 günlük bərpa müalicə kursunu başa vuraraq vətənə dönüb. Prezident İlham Əliyevin əlilliyi olan şəxslərə diqqət və qayğısının nəticəsi kimi bu təbəqədən olan şəxslərin tibbi sosial reabilitasiyası, onların xaricdə bərpa müalicəsinin təşkili işləri ilbəil gücləndirilir. Bu dəfə 20 nəfər əlilliyi olan şəxs Türkiyənin dənizli bölgəsindəki nüfuzlu tibb mərkəzlərindən birində həmin bölgənin zəngin tibbi müalicəvi resurslarından istifadə etməklə peşəkar həkim reabilitoloqların nəzarəti altında bərpa müalicə kursundan keçiblər.